Xəbərdarlıqlara məhəl qoymayan və vergidən yayılmağa davam edən şou-biznes nümayəndələri ciddi şəkildə cəzalandırılacaqlar. Bu barədə Vergilər Nazirliyinin rəsmisi Fərid Cəbrayıl bildirib. Onun sözlərinə görə vergi orqanları dəfələrlə şou-biznes nümayəndələrini vergi sotuna durmağa və vergi öhdəliklərinə əməl etməyə dəvət edib. Lakin heç bir nəticə əldə olunmayıb. Nazirlik rəsmisi bildirib ki, artıq ciddi tədbirlərin görülməsinə başlanacaq. Sitat: Bundan sonra vergidən yayınanlara qarşı ciddi və təxirə salınmaz tədbirlər görüləcək. Onların əmlakı siyahiyə alınacaq. Mülkiyyətində olan avtonəqliyyat vasitəsi üzərinə həbs qoyularaq, cərimə meydançasına aparılması və məhkəmə qərarı ilə hərrazda satılaraq əldə olunan vəsaitin vergi borclarına ödənilməsi təmin ediləcək. Vergi borcu olanların ölkədən çıxarılmasına müvəqqəti məhdudiyyət qoyulması, borcun məbləği 2000 manatdan çox olduqda onlar barəsində cinayət işinin açılması və digər qanunla nəzərdə tutulan tədbirlər görüləcək. Sitatın sonu. Rəisin sözlərinə görə bundan sonra borclu şou-biznes nümayəndəsi müğənni barədə Vergilər Nazirliyinin rəsmi internet səhifəsində və kütləvi informasiya vasitələrində mütəmadi olaraq məlumatlar veriləcək. Onların adları açıqlanacaq. Onlar barədə cinayət işinin açılması və ölkədən çıxarılmağına qadağa qoyulması barədə informasiyalar öz əksini tapacaq. Gələn həftədən vergi borcu olan şou-biznes nümayəndələrinin adları açıqlanacaq, lazım gələrsə həbs olunacaq.